kimi hakimiyyətdə olan qüvvələr dünyada da, Azərbaycanda da düşünməlidirlər ki, uzun ömürlü hakimiyyətlər nə hakimiyyətdə olanlar üçün, nə xalqlar üçün ciddi bir töhfə verməyib heç bir zaman. Hakimiyyətləri bəlli bir zaman çərçivəsində olması həm hakimiyyətdə olanlara güvən verir, həm hakimiyyətdə olanların cəmiyyətdəki yeri və rolu barədə ciddi şəkildə onları sabit saxlayır, həm də cəmiyyət sürətlə dəyişə bilir. Dəyişməyən ölkələrin taleyinə baxın. 25 il, 30 il, 40 il, 50 il hakimiyyətlər var, dünyada nümunələri var bunun. Bu nümunələr içərisində kim qazanıb ki? Ölkələr də qazanmayıb, hakimiyyətdə olanlar da qazanmayıb. Bunun artıq fərqində olmağın vaxtı da hesab edirəm ki, hər kəs düşünməlidir ki, uzun ömürlü hakimiyyətlər heç bir xeyir gətirməyib nə hakimiyyətdə olanlara, nə də dövlətlərə. Bu fəlsəfəni qəbul etmək lazımdır. Bunun bir dənə nümunəsi yoxdur ki, filan kəs 30 il hakimiyyətdə oldu və xalq üçün də, öz üçün də, çevrəsi üçün də, doğmalar üçün də yaxşı bir nəticə gəldi, çıxdı ortalığa. Mən Azərbaycanın kataklizmlə üzləşməsini heç istəmirəm. Mən efirlərdə də tez-tez, müsahibələrimdə də, mövqələrimdə də çox tez-tez deyirəm. Biz barış cəmiyyəti yaratmağı bacarmalıyıq. Biz dialoq cəmiyyəti yaratmağı bacarmalıyıq. Bunun üçün başlıca şərt düşmən olmamaqdır. Kin, kudurətlə, nifrətlə, qəzəblə silahlanmamaqdır. Mövqələrimin birində ifadə etmişdim. Müxalifətin də bu istiqamətdə hakimiyyətin yürütdüyü siyasətə adekvat olaraq bəzən insanlarla qəzəblə, kinlə, daha radikal əhval-ruhi ilə mövqələrini kökləmək var. Amma əsəbi, qəzəbli, kinli, nifrət üzərində köklənmiş toplumla demokratiya qurmaq olmur, demokratik cəmiyyət qurmaq olmur. Ondan dağıtmaq mümkündür. Hakimiyyət bunun fərqində olmalıdır. Hakimiyyət insanların radikallaşmasına və onun tərəf müqabillərinin radikal mövqe ifadə etməsinə imkan yaratmamalıdır. Cəmiyyət nə qədər radikallığa doğru gedəcəksə, siyasi institutlar nə qədər zəifləyəcəksə, ölkənin problemləri o qədər artacaq. Çünki siyasi institut bəlli bir təşkilatdır, ondan istənilən masa ətrafında əyləşmək olar. Amma bu siyasi institut olmayanda, toplum qəzəbli olanda, toplum kinli olanda, toplum hirsli olanda, əsəb olanda toplumla heç kim otura bilməyəcək masa arxasında. Toplum dağıdacaq. O qəzəblə, o kinlə, o nifrətlə. Ola bilsin ki, bugündən baxanda o kin, o qəzəb, o nifrət dağıdıcılıq üçün yetərli deyil. Amma inanın, bu şəkildə davam edəndə, gəlib bir yerlərə çıxanda toplum çox qəzəbli olur. Biz bunun nümunələrini elə Azərbaycanda da görmüşük, dünyada da görmüşük. Hə, heç kim Səddam Hüseyin bəlli bir zaman daxilində hakimiyyətdə olanda qəzəbli deyildi. Amma bəlli bir yerə çatandan sonra artıq o qəzəb, o kin özünü nümayiş etdirdi. Ona görə mən çox istərdim ki, biz siyasi institutların inkişaf etdirilməsinin tərəfdarı olaq, biz siyasi institutların güclü olmasının tərəfdarı olaq. İqtidar nümayəndələri tez səsləndirirlər ki, Azərbaycanda müxalifət yoxdur. Bu əslində ən düşündürücü, ən faciəvi tərəfidir proseslərin. Hətta Azərbaycanda müxalifət yoxsa düşünməlidirlər, niyə Azərbaycanda müxalifət yoxdur? Müxalifət o cəmiyyətlərdə var ki, o cəmiyyətin problemi var. Bugün Azərbaycanda 1 milyon 300 minə yaxın təqaüdçi var. Onun böyük əksəriyyəti minimum istehlak zənbilindən aşağı təqaüd olur. Sizcə bunlar niyə müxalifət olmasın ki? Bugün 1 milyondan yuxarı qaçqın var Azərbaycanda, məcburi köçkün var. Bunların torpağı geri qaytarılmayıb. Sizcə bunun içərisindən heç bir 10-ca faizi yox. 5 faiz müxalifət deyil. 5 faiz bu siyasətə etiraz etmir ki, mənim torpağımı niyə işğal etmirsən? Bugün Azərbaycanda 171 min müəllim var. 171 min müəllimin aldığı maaş olduqca aşağıdır. 100 min həkim var, aldığı maaş olduqca aşağıdır. Və bütün bunların fonunda sizcə niyə müxalifət yoxdur? Müxalifət yoxdursa demək, rejim o qədər sərt qayda qanunlar yaradıb ki, o qədər sərt idarə etmə metoduna keçib ki, müxalif olan, müxalif düşüncəli insanların təşkilatlanması üçün, siyasi institutlara toplanması üçün qanun və şərait imkan vermir. Və ona görə də müxalifət zəifdir. Və bu hakimiyyəti düşündürməlidir. Müxalifətin zəif olduğu yerdə o boşluğu etnik milli qruplar,
O boşluğu dini qruplar, o boşluğu başpozuq dəstələr tutur və nəticə itibarilə ölkələr dağılmağa doğru gedir. Amma təsəvvür edin, LAP Azərbaycanda bugün 15 partiya var, 20 partiya var, aktiv deyək ki, partiyadır. O 20 partiyanın başında duran səlahiyyət alan şəxs 20 nəfərdir. İstənilən kataklizmdə dövlət başçısından tutmuş iqtidar nümayəndəsi o 20 nəfərlə masa arxasında əyləşib də problemi həll edib xalqın qarşısına birgə çıxa bilər və proses bitə bilər. Amma sabah bunlar olmayanda hardan kimi tapıb kimlə bir yerdə problem qarşısına çıxacaqlar. Hətta lap deyək ki, ölkədə hər şey yerindədir. Ermənistan-Azərbaycan cəbhəsində Azərbaycanı sıxan, Azərbaycanın mövqelərini zəiflədən, Azərbaycanın suverenlik və müstəqillik haqqına qəsd edən bir qərarlar ortaya çıxa bilər. Beynəlxalq təşkilatlar tərəfindən, ATƏT-in Minsk qrupu tərəfindən, iri dövlətlər tərəfindən. Sizcə kimdən çıxılacaq ortalığa? Tək bunu iqtidar mı öz üzərinə götürməlidir? Yoxsa siyasi institutlarla birgə olsa bu daha rahat həll oluna bilər. Ona görə hesab edirəm, iqtidar bu istiqamətdə ciddi düşünməlidir. Baxmayın, bəzən çox sərt danışırlar filan. Amma Azərbaycan adı gəlsə, Azərbaycan problemlərinin həlli məsələsi gəlsə və hakimiyyət səmimi surətdə desə ki, gəlin umukisləri kənara qoyaq və bu problemləri birgə necə həll edə bilərik. Heç kim demir, düş bugün təhvili ver mənə. Onu xalq həll edəcək. Onu nə mən həll edirəm, nə mənim istəyimlə həll olunmur, nə iqtidarın istəyinlə həll olunmur. Gəlin bir barış mühiti yaradaq. Ən azından milli məsələlərdə. Bəli, gəlin bir barış mühiti yaradaq. İnanın ki, ən radikal hesab olunan adamlar belə gəlib masa arxasında əyləşəcək və çox rahatca dialoq aparacaq. Bu varkən nədən biz qarşı durmaya gedək? Diqqət edin, bütün cinayətlər radikallıqdan, bütün cinayətlər əsəbdən, bütün cinayətlər kinlən, qəzəbdən, nifrətdən törüyür. Və biz tərəflər bir-birinə qarşı əsəbi, qərəzli, kinli, nifrətli, biz özümüzü cinayətə mi hazırlayırıq? Sevginin insan öldürdüyünü görməmişik yəni. Amma nifrətin, qəzəbin, kinin, qarşı durmanın insan öldürdüyünü görmüşük. Biz bir-birimizi öldürmək üçün deyirik, biz bir-birimizi yaşatmalıyıq. Ola bilsin ki, baxdığımız pəncərədən Azərbaycan başqa cür görünür. Hərəmiz fərqli pəncərədən baxa bilərik və Azərbaycanı bir başqa cür görə bilərik. Amma inanın, hardan baxsaq Azərbaycan görünür. O Azərbaycan görünən yer varsa, bizim bir masa arxasında əyləşmək üçün heç bir problemimiz olmamalıdır. Bunu hakimiyyət də belə qəbul etməlidir, müxalifət də belə qəbul etməlidir, sahib vətəndaşlardır. Vətəndaş yazıq bu məsələlərdə ciddi bir mövqe sahibi deyil. Ona iqtidar nə verəcəksə, müxalifət nə verəcəksə, onu qəbul edəcək. Bunu iqtidar müxalifət birgə verəndə isə çox rahatçılıq və həzm. Diqqət edin, demokratikləşən Gürcüstan, demokratikləşən Ermənistan, bütün indekslərdə, insan haqları indeksində, demokratiya indeksində, seçki indeksində, mətbuat və söz azadlığı indeksində, azad iqtisadi ölkələr indeksində bu qədər geridə qalmış Azərbaycan, Cənubi Qafqazda və həm də Ermənistan-Azərbaycan konflikti olan bir ölkə kimi nə qədər geriyə düşəcək? Paşinyanın mı sözü eşidiləcək, bizim mi sözümüzə eşidiləcək? Ermənistanın mövqeyi mi, üstün mövqeyi hesab olunacaq, bizim mi? Deyəcək, o demokratik dövlət qurub yeri gəlmişkən, bilirsiniz mi, ilin ən sürətli keçid edən dövləti və xalqı statusunu qazandı Ermənistan 2018-ci ildə. Bu bizə siqnal olmalıdır. Bunun sabah Ermənistan-Azərbaycan münaqişəsinə yansımayacağı, ona təsir etməyəcəyini, iri dövlətlərin ayrı-ayrı dünyada mövqe sahibi olan diaspor qruplarının bu problemdə Ermənistanın yanında olmayacağını heç kim iddia edə bilməz. Biz yenə qalacağıq çabalaya-çabalaya, problemin əlində əsir, yenə geridə və s. SSR-i dağılan dönəmdə də biz həmin vəziyyətdə idik. Bizimkilər QKÇP-nin yanında yer alanda, Asipyandan tutmuş, Şahnazaryandan tutmuş, Aqambekyandan tutmuş, hər kəs Qarbaçovun yanında yer almışdı. Qarbaçovu dünyada SSR-ini dağıdan və sülm təbliğ edən Nobel mükafatına layiq görmüşdülər. Onlar bizim üçün Qarbaçov düşməndi, 20 yanvarı törədib, bizim üçün Qarbaçov düşməndi, Qarabağ üçün bunlar edib, amma həmin dövrün hakimiyyətləri,
Həmin dövrün müxalifəti, həmin dövrün iqtidarları Qarbaçovun yanında yer ala bilmədi. Bəlkə Qarbaçovun yanında yer almış olsaydılar, situasiyaya da biraz başqa şəkildə təsir etmək mümkün olardı. Bunlar təbii ki, 25-30 ildən sonra deyilən sözlərdir. Amma bugünkü bunu görürük, onun nəticələrindən olur. Bugün demokratik dünyanın yanında yer almaq üçün nədən biz demokratikləşməməliyik? Nədən Ermənistandan və Gürcüstandan yenə geri qalmalıyıq? Nədən Cənubi Qafqazda sonuncu sıranı tutmalıyıq? Biz lap deyəyə biz çox inkişaf etmişik. İqtisadi cəhətdən bizim pulumuz çoxdur, bizim imkanlarımız çox. Gəlin bir anlıq təsəvvür edək. Ölkə tək sektorlu inkişaf mərhələsini yaşayır. Neçə illərdir mən dəfələrlə bunu qeyd etməyimə baxmayaraq. Ermənistanın qoydum qırağı, Gürcüstan. Neft-qaz ixracı yoxdur. Ölkənin ixrac potensialı 3.7 milyarda yaxın. Azərbaycanın neft-qaz İxracını kənara qoysaq, 1.5 milyard ixrac potensialı. Baxın ölkə tək sektorlu inkişafın üzərində necə bərqərar olub. Dünən neft 80 dollar idi, bugün 53 dollardır. Bu qədər sadə bizdən asılı olmayan qiymətlər. Bu, hər an Holland sindromuna gedə bilər. Hər an ölkənin default vəziyyətinə, iqtisadiyyatını, maliyyə bazarını default vəziyyətinə çatdıra bilər. Bunu düşünməliyik ən azı. Düşünməliyik ki, biz deyilən qədər də hətta valyuta ehtiyatımız olsa belə, bizim inkişafımızı şərtləndirən amil fərqli şeylər olmalıdır. Ona görə biz heç də regionun lider dövləti deyilik. Gürcüstan, Ermənistan bu istiqamətdə dünyada da tanınan və qəbul olunan cəhətlərdən bizdən çox-çox irəlidir. Biz bunları zaman-zaman görməmişik deyə, bugün də görməməliyik. Nəhayət biz papağımızı qarşımıza qoyub düşünməliyik. Bu ölkənin sabahı üçün düşünməliyik, insanları üçün düşünməliyik. Vəziyyət gəlib o yerə çatıb ki, hər kəs Azərbaycanın əleyhinə danışır, Azərbaycan iqtidarının əleyhinə danışır və bu vəziyyətdə Azərbaycan vətəndaşları durmadan ölkəni tərk edir və gedir Avropaya, orada danışanlarla eyni ansambl çıxış edir. Bəli, adamlar demokratiyanın olmadığını görürlər, adamlar seçki hüquqlarının pozulduğunu görürlər, adamlar siyasi məhbus məsələsinin Azərbaycanın zəli kimi sorduğunu və hər gündə sayının artdığını görürlər, adamlar söz mətbuat azadlığının pozulduğunu görürlər. Görürlər, gedirlər, oradakı imkanlardan istifadə edirlər və hər gün oradan danışılanlar Azərbaycan vətəndaşlarında ciddi iz bıraxır. 88-90-cı illərdə bizim qulaq astığımız bir azadlıq radiosu vardı da, axşam saat 8-dən 9-dan sonra 1 saat qulaq açırdıq. O 1 saat Azərbaycan vətəndaşlarını ayağa qaldırırdı. Oradan alınan informasiya Azərbaycan vətəndaşları üçün stimul rolunu oynayırdı. İndi baxın nə qədər televiziyalar var və nə qədər dinləyicisi, nə qədər izləyicisi var. Sosial şəbəkə var və sosial şəbəkədə də hər kəs yazır. Azadlıq o deyil ki, sosial şəbəkədə mən bugün yazıram. Azadlıq odur ki, sosial şəbəkədə yazılanlara doğru dürüst reaksiya var. Demokratiya odur ki, o yazılanlara doğru dürüst reaksiya verilir. Bunlar yoxdur Azərbaycanda və bu problemdir. Kim gedib vəzifədən? Hamısı haqqında eyni iddialar, hamısı haqqında eyni iddialar. Bir adam tapılmır ki, vəzifədən getsin və onun haqqında belə bir iddia ortaya çıxmaz. Bu çox pis tendensiyadır və bu demokratik cəmiyyətin olmamasının nəticəsində olub. Təkcə iqtisadiyyata pul qoymaq. Nəzarət olmayandan sonra uğrayacaq insan xislətidir. İstəyirsiniz, lab ən savadlı adam olsun, istəyirsiniz, professor olsun. Nəzarət yoxsa, işvay qınaq yoxsa, bunun alt yapısı yoxsa, hökmən adamlar cəhd edəcək. Deyir, vətən mənimdirsə, mən niyə xaricdə? Vətən mənimdirsə, onun əmlakından, onun varından, dövlətindən mənə niyə pay düşüb? Əvvəlcə deyir, vətəni bunların əlindən alaq, düşüncələr budur. Yəni, bu mənim düşüncəm deyil, onların düşüncəsidir və haqlıdırlar bu düşüncədə. Xeyli mənada. Çünki elə adamlar çıxıb elə vətəndən elə şey danışırlar ki, o ciddi problem yaradır. Çünki adamın vətən anlayışı, millət vəkili vətən anlayışından danışa bilmir. Millət vəkili bayrağı təqrir edir, millət vəkili himni təqrir edir, gerbləri təqrir edir, millət vəkili yaltaqlıqdan başqa nə desən bu dövlətin adına olan hissin hamısını ayaqlayır. O adam deyir, mən bununla bir yerdə ola bilmərəm, mən bununla bir deyiləm. Ona görə də dəyişmək istəyir əvvəlcə.
Bunun səbəbi, bunun günahı... Su dəyişənə qədər də həmən prosesdə axı düşmən özlüyü onu, nedir? Onu belə deyək də, hamı sizin düşündüyünüz kimi analitik təfəkkürü ortaya qoyub da bir böyük strateji planla getmir. Belə deyil, biz elə 88-də də belə olmuşuq filan. 88-ci ildə biz 17 noyabrda meydana çıxanda biz heç bilmirdik niyə çıxmışıq. Adı oydu ki, topxanada ağac kəsirlər, çıxaq meydana. Amma biz at yapsın bilmədik ki, 21 noyabrdan 29 noyabra qədər Ermənistanda yaşayan 160 min soydaşımız bir Ermənistan Xalq Deputatları Sovetinin İcraiyyə Komitəsinin qərarı ilə bütün Ermənistanda olan Azərbaycanlılar köçürüldü. Biz meydanda topxananı qışqıranda bir də ayıldıq ki, Ermənistanda bir Azərbaycanlı qalmıyor. Hə, biz onu gec biraz başa düşürük. İndi də həmin proses görür. Ona görə də iqtidar bu məsələlərdə ayılmalıdır və başa düşməlidir ki, bu proseslər əslində ona doğru gedir. Bizim burada başımızı bununla qatırlar. Biz daxildəki məsələlə bir-birimizlə mübarizə ilə daha çox məşğul oluruq. İqtidar bizlə, biz iqtidarla məşğul oluruq. Bir də görürük ki, kənarda, bizdən kənarda Ermənistan-Azərbaycan münaqişəsinin bizim məğlubiyyətimiz üçün bütün altyapıları hazırlanır. O transsahab Azərbaycanını başa düşmür. Bunu iqtidar mənsubları qəbul etmirlərmi ki, proses buna doğru gedir. Heç olmasa bunlar durdursun bunu. Və bunlar bunu durdurmağa borçlu. Ona görə də iqtidar bu kini, qəzəbi aradan götürməyin yollarını aramalıdır. Demək, danışmaq lazımdır. Demək, dil tapmaq lazımdır. İqtidar isə danışmaq istəmir. İqtidar və iqtidar mənsublarının böyük əksəriyyəti hakimiyyətə sədaqətlərini sübut etmək üçün və topladıqları varidatı qorumaq üçün çox bəsit, ucuz oyuna gedirlər. Özlərini söydürürlər, özləri də çıxıb ona cavab verirlər və hakimiyyətə deyirlər ki, məni söylürlər, amma mən görürsünüz, sizin yanınızdayım, cənab prezident, mən sizin yanınızdayım. Məni də söylürlər, atamı söylürlər, anamı söylürlər, fəxrlə bunu deyirlər. Bilirsiniz mi? Atamı söylürlər, anamı söylürlər, ölümü söylürlər, dirimi söylürlər, mən ona cavab verirəm, deyirəm, məni söylə ki, prezidentimə deyim. Və bununla əmlakını qoruyur, bununla vəzifəsini qoruyur. Çox təəssüf ki, gəlib cəmiyyətin bu yerinə gəlib çıxmış. Çox təəssüf. Axı, mətbuatı azad yazmağa qoymur. Mən televiziyaya niyə baxım? Televiziyada, Azərbaycan televiziyalarında normal bir dənə veriliş yoxdur. Mən çıxım adını çəkmək istəmədiyim nə qədər cəmiyyət üçün yararsız olan mövqe və yaltaqlıq nümunələrini işitdim. Mən televiziyadan bunu nə qədər işitməliyim? Mən bunu zaten cəmiyyətdə görürəm və bu bizi bizdə ikrah oyadır. Hələ bir də televiziyaya baxın, bir də onda əsəbləşir. Adamlar yaltaqlıq yarışına çıxıb televiziyada. Yeri düşdü, düşmədi. Yeri düşdü, düşmədi. Hər şey deyirlər. Və bir də o verilişlərin böyük əksəriyyətində insanı düşündürən, bizi gələcəyə ümidləndirən, bizi dünya ilə inteqrasiya edirən, elmə təhsilə yönəldirən bir şey yoxdur. Mən bir dəfə demişəm, bunu bir də istəyirəm deyim. Bir ölkədə Qarabağ uğrunda bir ağızı oxuyan adam Qarabağ üçün canından keçəndən yaxşı yaşayırsa, onun ailəsindən yaxşı yaşayırsa, müəllimi kimsə qınaya bilməz ki, niyə vətənpərvərlik dərsi keçmirsə. Necə keçsin? Adam bircə ağızı Qarabağdan oxuyur, hər bir şəraiti var. Adam vətən üçün canından keçir, Qarabağ üçün canından keçir, adam 11 min manat qan pulunu ala bilmir, küçədə döyülür. Nə vətənpərvərlikdən danışır? Kim mən onu danışdıra bilər? Kim deyə bilər get vətənpərvər ol? Siz baxın o televiziyalarda vətənpərvər ol deyənlərin bir cəciyi vətən uğrunda çöpü çöp üstə qoymayıb. Döyüşmək lazım olanda döyüşməyib. Müharibəyə getmək lazım olanda getməyib. Çıxart Qarabağ qazisini, deyirəm, bax bu mənim Qarabağ qazimdir. Mən bunu yaşadıram, bu gözəl yaşayır, gözünü itirib, əlini itirib, ayağını itirib. Bu mənim şəhid ailəmdir, baş tacımdır. Gözümün üstündə yeri var, heç bir problemi də yoxdur. Balasının da problemi yoxdur, anasının da problemi yoxdur, həyat yoldaşında. Canın çıxsın Azərbaycan vətəndaşı, bax buna da nümunə götür vətənpərvər ol. Mən küçədə döyülən Azərbaycanın şəhid ailəsinə baxıb da, nə tər övlad tərbiyəliyim vətənpərvər olmaq var. Bizim gücümüz ondadır ki, erməni əskəri səngərdə ailə gedir. Səngərdə kim dindik gedib? Səngər görmürsən mi sən? Bunları çıxıb televiziyaya demək ayıbdır. Siz deyin ki, bu kadrlar niyə Ermənistanda göstərilir? Kim şərait yaradıb ki, bu kadrlar gedib Ermənistanda göstərilir? Niyə bu şəhid anaların ağızlarını qara maska vurmalıdır? Sus yazmalıdırlar. Nədən? Bunu göstərmir mi Ermənistan? Çıxsın onu desin. Onu deyə bilmirsə, çıxıb ora, bəzən mən
bu təbliğat üsullarını kimlər aparır, niyə aparır, bu sistemi, ümumiyyətlə informasiya sistemini kimlər müəyyənləşdirir. Mən dəhşətə gəlirəm. Mən olur siyasətçi kimi mən məcburam izləməyə. Televiziyaları da monitoring edirəm, həm də baxıram ümumi bir əhval ruhiyyəyə. Bu siyasəti kimlər hazırlayırsa, bu dəhşətli bir şeydir. Adamlar çıxır, insanların gözü baxa-baxa, bu qədər ağ yalanlar danışır. Elə adamlar çıxır, Qarabağ haqqında elə söz deyir ki, mən sadəcə dəhşətə gəlirəm. İcariyə vermişik, sözündən tutmuş Qarabağı, nə bilim haralıdır. Bu dəhşətli bir şeydir. Bu milli his belə bir şeydir ki, heç vaxt insan qanını, canını, vicdanını, ruhunu tərk etmir. Hə, ola bilər ki, öləziyir bir yerdə. Amma bircə dəfə damarını basırsan, o damar basılanda şaha qalxır o insanın ruhu, vicdanı, filanı və bu millətin hər bir fərdi, regionundan, millətindən, etnik mənsubiyyətindən, dinindən asılı olmayaraq, məhz Qarabağ məsələsində o damar basılan anda mövqeyini ifadə etməyə hazır olan vətəndaşlardır. Hə, yenə deyirəm, biraz incidiliblər, biraz. Ona görə hakimiyyət bu məsələdə ehtiyatlı olur, lakin yanlışdır. Hakimiyyət bu məsələdə xalqla, hakimiyyət bu məsələdə siyasi institutlarla, hakimiyyət bu məsələdə şəhid ailələri ilə, veteranlarla, Qarabağ qaziləri ilə o qədər çulğaşmalı, onların problemini o qədər ciddi həll etməlidir ki, o məsələdə heç kim su istifadəyə cəhd etməsin. Zaten siyasi institutlar Qarabağ məsələsindən heç vaxt su istifadə etməyə çalışmayıblar. Həmişə bu məsələdə iqtidar da kim olubsa ona güzəşdə getməyə çalışıblar. Deyiblər ki, milli məsələdə biz bir yerdəyik. Zaten bu var, bundan istifadə edin.